Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike lehu ve yetevella salihin. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Ve sallallahu aleyhi ve sellem salaten ve selamen daimeyn mutelazimin ile yevmiddin. Allahümme enfa'ni bima allamtana ve allimna ma yenfa'ni ve zidni ilma. Sonra şeyh gətirir ki, Sıratallezine en'amallahu aleyhim. O yol hansı kidir? Allah subhanahu və teala onların üzərinə neymətləndirmişdir. Yəni, mənaca nədir? Onlara Allahın neyməti olaraq o yola yönəltmişdir. O hansıdır? Sırat, düzgün, orta yol deməkdir. Dəlillər çoxdur. Yəni ki, gündə 17 rükətdə də deyirik bunu. Namaz qılda İhdina sıratal müstəqim. Bizi doğru yola yönəlt. Sıratallezine en'amte aleyhim. Hansıların yoluna? Neymət verdiklərinin yoluna. Dedik ki, sıratallezine en'amte aleyhim gayril məğdubi aleyhim vələddalin. Məğdub kimlərdir? Qəzəbə gəlmişlər. Kimlərdir? Yahudilər. Ballinlər kimlərdir? Xristiyanlar. Çünki nədir? Zalayətə düşmüşlərdir. Fəmən hum əlləzinə ən'amallahu aleyhim. Yaxşı, onlar kimlərdir ki, Allah subhanə və teala onları neymətləndiribdir? Kimlərdir? Əgər bu sinifdənsənsə, hansı ki gələcək? Bilgilən ki, Allah subhanahu teala səni onunla neymətləndiribdir. Əgər sən bu sinifdənsənsə. Kimdir? وَمَنْ يُطُعِ اللّٰهَ وَرَسُولَ. Kim ki Allah və onun Rasuluna itaat edərsə, فَأُولَٰئِكَ مَعَ الَّذ۪ينَ أَنْعَمَ اللّٰهِ. Hansı ki deyir, onlar neymət verilənlərlə birgədir. Kimlərdir? Aleyhim minən nəbiyyinə və sıddiqinə və şühədə və salihin. Kimlərdir? Peyğəmbərlər, sadiqlər, şəhidlər və salihlər. Deməli, sən düzgün qaydada, keçən səfər bundan danışdıq. Sadəcə qısa olaraq gətirir şeyh bunu. Tam şəkildə, istiqrarlı şəkildə qoyulan əhkamlardan çıxmamaq şərti ilə Allah və Rasuluna tabe olubsansa, necə ki, bunun şərhində Şeyx Hüseymin Rahiməhullah gətirir ki, sən də o neymət verilənlərdənsən artıq. Düzgün qaydada əgər, nədir? Tabe olmusansa da. فهؤلاء أربع أصناف والنبيين هم كل ما أوحى الله إليهم ونبأهم وهو داخل في هذه الآية ويشمل الرسل لأن الرسل نبي لأن كل رسول نبي وليس كل نبي رسول وليس كل نبي رسول وعلى هذا فيكون نبيون شاملا للرسل أو لعزم وأولي العزم وغيرهم وشاملا أيضا النبيين الذين لم يرسلوا وهؤلاء على أصناف الخلق. Hansılar ki peyğəmbərlər. Peyğəmbərlər deyəndə nə qəsd olunur ki? Nə qəsd olunur? Hansı ki Allah subhanahu və teala'nın onlara vəhi edir və o vəhi nə edirlər? Nəbbi çatdırırlar. Elə deyilmi? Və həmçinin rasullar nəbi deyil. Həm də Rasul, həm nəbi deyil. Amma nəbilər nədir? Rasul deyil. Çünki Rasulların nəyi var? Şərtdə, şəriəti gətirirlər. Hansı ki, özlərinin şəriəti var. Ulul azim kimdir? Ulul azimlər də neçə peyğəmbərdir? 5. As-siddiqinlər kimdir? Cəmə siddiq alə vəzni fi'il. Siddiq fi'il vəzindədir. Ən ki, sadiqlərdir, doğru danışanlardır. Qısa olaraq bunu xatırladıram, çünki bunu keçən dərs geniş şəkildə keçdik. Təfsirdə necədir? وَالَّذِي جَاءَ بِالصِّدِّقِ وَالصَّدَّقَ بِهِ.
Hansı ki, onlar gəldi doğruluqla və doğruları təsdiqləməklə. Demək kim ki, doğruları təsdiqləyərsə, sadiqlərdən olur. Sadiqlər də nədir? Rəbbinin bütün əhkamlarını araşdırmadan tabi olanlardır. Bax, niyə Əbu Bakr radiyallahu anh sıddıq oldu? Çox dəlillər gətirə bilərik. Məsələn, Hudeybiyyə sazişi. Ömər radiyallahu anh nədir? Gördünüz ki, sıxışmırdı. Hər yeri şeydir ki, biz mənim haqq deyilik. Gəldi, Əbu Bakr radiyallahu anh nə dedi? Dedi, biz mənim haqq deyilik. Niyə biz bu müqaviləyə çəkirik də? Ağır bir müqavilə idi. Tam hər kəs bilir bunu. Dedi, Allah Rasulü nə dedi? Dedi, başınızı qırxın, oradan qaydın da. Müqavilə girmədilim. Nə dedi? Deyə Allah Rasulü dedi ki, bu cür olmalı. Deyə qutardı. Bax, sıddıq odur. Araşdırmadan. Dedi, Allah Rasulü nə dedi? Odur. Və ona görə nədir? Gələn xəbərləri, əhkamları, şəriyyəti, qaydaları təsdiqlədiyinə görə Allah Subhanahu və Teala tərəfindən o ad verildi ona. Təriflənərək, sıddıq, sadiq, doğru danışan, doğru olan, doğruluğa yönəldən, hər şey. Çox məna. Ona görə də əgər düzgün qaydada tabi olarsansa Rəbbinin əhkamlarına, ixlasla tabi olarsansa da və sən bunu əldə edərsən. Sıddiqlər ixlaslı olmalıdır. İxlas mühimdir. Sadiqliklə və ümumiyyətlə ixlas mühimdir. İstər müsəlman, istər mümin, istər muhsin, istər muqsid, nə olursan ol. Nə olursan ol, yəni müsəlman çərçivəsində ixlaslı olmalısan. Çünki bütün ibadətlərin əhkamlarını kimə? Rəbbinə ixlasla bağlamalısan. Bütün ibadətləri. İbn Qeym rahiməhullah gözəl bir qayda gətirir. Deyir ki, ixlası qorumaq çox çətindir. İxlası qorumaq çox çətindir. Bir növ deyir, bənzəyir bir bitkiyə. Bitki böyüyür. Nə qədər də böyüsə onu külək əsdirir. Hətta böyük bir ağac olsa belə külək əsdirir. Yəni, ixlası qorumaq çox çətindir. Və belə bir şey gətirir. Gətirir ki, mə cəhəttu nəfsi alə şeyin mücahidətu aləl-ixlas. Və bunu yadda saxlayın. Deyir ki, ixlasın üzərində çalışdığım qədər nəfsim üzərində o qədər çalışmadım. Mənə başa düşdünüz? Və ya, nəfsim ilə çalışdığım qədər ixlasımla ondan çox çalışdım. Və ya, İxlasımla o qədər çalışdım ki, nəfsimlə o qədər çalışamadım. Nə üçün? Düzəltmək üçün. Yəni, ixlasımı düzəltmək, nəfsimin düzəltməyindən daha da artıq idi. İnsan nəfsini tərbiyə edir. Hardasa üstün gələ bilər, əldə edə bilər. Məsələn, nəfsini tərbiyə edir iradə ilə. Axşamları yemək yeməyəcəm. Məsələn. Filan yerdə olmayacağım, filan cəmaatdan oturmayacağım, filan yerə, çayçılara getməyəcəm və s. və eləx nə edir? Nəfsini tərbiyə edir. Amma ixlas elə bir şeydir ki, hər an, hər dəqiqə riya ona nə edə bilər? Havalaya bilər, küləkləyə bilər. Və ya təkəbbür və ya da özündən razılıq. Çünki orada artıq birbaşa şeytanla mübarizə eləyirsən. Nəfs özü də çətindir. Amma şeytanla mübarizə etmək daha çətindir. İbn Qeym gətirir ki, nəfsimlə mücadilə etdiyim kimi ixlasım nədir? O cür etmədim, yəni artıq etdim. İxlas qorxuludur. Hər an ixlasdan çıxdığın anda küfrə düşə bilərsən və yaxud da ki, əcr qazanmaya bilərsən. Yəni, ixlas Allaha ibadətdə ixlas birinci dərəcədir. Birinci nədir? Əsaslardandır. Fələbuddə min sidqi müqassid və huvəl əqidə və ixlas lilləhi. Ona görə də vacibdir ki, doğru olasan, doğru olmadığın halda Rəbbinə qarşı da doğru ola bilməzsən. Yəni, bir şeyə şəklə iman gətirdinsə də, orada səndə siddiqlik ola bilməz. Bir şeyə şəklə iman gətirdinsə də, orada sənə ixlas ola bilməz. İxlas olmayan yerdə əcr yoxdur. Əcr olmayan yerdə xeyr yoxdur. Xeyr olmayan yerdə cənnət yoxdur.
Hamısı bir-birinə nədir? Bağlı bir mərhələdir. Ona görə əqidənin əsas təməllərindən tövhid olduğu kimi, qəlbin də əsas təməllərindən biri nədir? Mütləq. İbadətdə ixlas. Və huvəl əqidə. Şeyx gətirir ki, bu sadiqlik, doğruluq özü bir əqidədir. Etiqaddır. Etiqad etdiyin şeyə sən nədir? Sadiq qalırsan. Etiqad etmədiyin şeyə sadiq qala bilməzsən. Doğru ola bilməz. Və o etiqadın da deyir, əsaslarından biri vəl-ixlasu lillahi. Allaha ixlaslı olmaqdır. Allaha ixlaslı. Hər bir halda istər 20 qəpik sədəqə versən, 100 manat ver. İnsan hətta lap aşağı götürsək, bir qardaşın üzünə gülmək. İnsan var ki, deyir, üzünə gülləm ki, yola verim. Getdi. Getdi. Heç nə yoxdur orada. Və insan var ki, deyir ki, Peyğəmbər sallallahu aleyhi hədisi var və ona görə gülləm, yazıldı. Hamısı ixlasa bağlayır. İxlasla da bərabər nə olmalıdır? Sünniyə? Əhsən, müvafiq. La yaqulu illa ma tabaqa wa'gi sawan ala nafsi aw ala ghayri wa huwa qaim bil qist ala nafsi və ala ghayri. Yəni sən deyir, istər özündə, istər başqa bir məsələdə, başqasında deyir, bu sadiqliyi əldə etmək istəyirsənsə də, bunu ədalətlə boyun əyməlisən, boyun olmalısan. Hətta deyir, istər atada, istər anada, qardaşında və bacıda fərqi yoxdur. Hər birində nəyi edirsənsə də, doğru olaraq elə, haqq olaraq elə. Mənim bacımdır, yola verim, qardaşım, xeyr. Valideynimdir, xeyr. İxlasla. Valideynimdir, haqqı boynumdadır, yola verim. İxlasla elə. Allah əmr edibdir. Uf, belə deməyin. Bu nəcrin, onun nəcrinə bax. Bu ixlasla artıq. Allah subhanahu və teala əmr edib. Yanınızda yaşlanan valideynlərə, harada keçir? İsra surəsində, səhv eləmirəmsə. Uf, belə neynəməyin? Deməyin, uf, belə deməyin. O ki, qaldı, səs qaldırasan. Və sən bitər deyirsən, anamda yola verim də, atamda yola verim, xeyr. Burada sadiqlik yoxdur axı. Çünki sən Allahın əmri olaraq yerinə yetirmədin onu. Nəfsin olaraq yerinə yetirdin. Və yaxud da ki, ma 2 dənə ev alıbdır. O bitər yola verim də, dədəmdir. Bunlar hamısı nədir? İxlasdan uzaq olan bir şeydir. Burada əcir yoxdur. Əbu Bakır radiyallahu anh bunların içində ən əfsəlləri idi. Necə o siddiq məsələsində. Onu da az öncə vurğuladık ki, Əbu Bakır radiyallahu anh hansı ki, Allah subhanahu və teala onu ona vermişdi. Siddiqiyyə mərtəbətu təkunu lirrical və nisə. Sadiqlik mərtəbə baxımından kişilərdə də, qadınlarda da olur. Qadınlarda da var, ha? Mərtəbə baxımından. Qalə Allah Teala fi İsa ibn Məryəm və ummuhu siddiqah. Maidə surəsində. Onun atası deyil, doğrulardan, anası doğru danışanlardan idi. Doğrulardan idi. Kim idi? Məryəm anamız. İki verdi. O deyil nədir? Onun anası deyil, doğru danışanlardan idi, doğrulardan idi. Əs-Siddiqatu bintis Siddiq Ayşət radiyallahu anh vallahu teala yeminna alə mən yeşə min ibadi və həmçinin deyil Siddiqin qızı Əbu Bakır radiyallahu anh qızı Ayşə radiyallahu anh o da nədir? Sadiqlərdən idi, siddiqlərdən idi. Ona görə qadınlarda da var. Və həmçinin şəhidlər də bildiyiniz kimi dərəcələri yüksək dərəcədə, hətta bədənindən bir damla qan çıxdığı halda şəhidin hökmü, bax, buradan da əsasının üstünlüyü. Və Allah subhanahu və teala onun bütün günahlarını bağışlayır. Bütün günahlarını. İstisna da nə? Haqq məsələsi. Haqq çünki qul haqqıdır, o nədir? Bağışlanmır. Amma bütün günahlar nədir? Bağışlanır. O hansı halda bağışlanır? Necə ki, səhədis var bunun haqqında. O elə bir ixlasla dünyadan köçür ki, haqqına girdiyinə Allah subhanahu və teala elə bir şey verir ki, ondan razı qalır. Ondan razı qalır və halallıq verir. Və bu var. Bu var. Ona görə ki, o dərəcəyə çatarsan ki, kimisə haqqına girəsən,
və təzədən İslama gələsən və yaxud da ki, haqqına girdiyin şəxs dünyasını dəyişib, sən elə bir dərəcədə olarsan ki, Allah subhanə və teala ona elə bir şey versin ki, səni bağışlasın və halallıq versin. Qul haqqı ağırdır. Şəhidlər belə bağışlanmır. Ona görə şeyx gətirir ki, şəhidlik bir dənə müharibə etməklə olmur. O demək deyil ki, yəni ki, döyüş bölgəsində sən döyüşdün, şəhid oldun, ondan da bitir. Xeyr, şəhidliyin dərəcələri var. Bax, torpaq altında dünyasını dəyişən şəhiddir. Qarın nahiyələrindən dünyasını dəyişən şəhiddir. Yanan şəhiddir. Suda boğulan şəhiddir. Dünyaya evlad gətirən qadın dünyasını dəyişərsə şəhiddir. Və həmçinin taundan dünyasını dəyişən şəhiddir. Onun növlərindən, koronadan və s. dünyasını dəyişən şəhiddir. Hətta gətirirlər ki, bəzi alimlər ki, gecə şəhadət gətirib yatarsa, günüz oyanmazsa, onu özü də şəhid növünə daxildir. Öz malını, adəsini qorumaq. Hə, öz malını qorumaq üçün, namusunu, irdini qorumaq üçün dünyasını dəyişərsə nədir? Şəhiddir. Yəni, növləri çoxdur. Təbii ki, bunun başında duran nədir? Allah yolunda cihad edib. Hansı cübun olaraq yox, ha? Cübun yox. Cübun nədir? Müharibə vaxtı daşın dalında, həm çolun dalında gizlənən. Bunlar yox. Daşın dalında orada əmir gəlib də gizlənir orada burada. Elə şəhid olmur. Və ya döyüş meydanda öndə vuruşan, ixlasla, mal dövlət yox, ixlasla Allah üçün vuruşan, şəhid olan bir addım geri arxa cəbhəsində olanla, ölənlə dərəcəsi eyni deyil. Baxmayaraq o da şəhid olur. Fərq və dərəcə fərqi var. Və ona görə də bunlar mühimdir. Mühim məsələlərdəndir. وَلِلْعُلَمَاءِ الَّذِينَ شَهِدُوا لِلَّهِ بِالْوَحْدَانِيَّةِ وَشَهِدُوا لِلنَّبِيِّ بِالْبَلَاغِ وَشَهِدُوا عَلَى أُمَّةِ بِأَنَّهَا بُلِّغَتْ. Və həmçinin deyir ki, alimlər, dəvətçilər Allah yoluna dəvət etdiyi yerdə öldürürlərsə şəhiddirlər. Harda olur olsun, öldürürlərsə şəhiddirlər. Ancaq Allahın dinini yayanlar bir neçə qismə bölünür. Var elmlə. Var müharibə ilə, döyüşlə. Sən cihada gedəndə nəyə görə gedirsən? La ilahe illallah tövhidi nədir? Çatdırma. La ilahe illallahı uca tutmaq. Dəvətçi nə üçün dəvət edir? Kimə dəvət edir? Ancaq alimlər gətirir ki, dəvətçi dəvət etdiyi anlarda və ya dəvət anında dünyasını dəyişərsə nədir? Şəhiddir. Hətta alimlərdən dəvət etdiyi yerdə o qədər dünyasını dəyişib ki, dərs vaxtında. Dərs əsnasında danışdığı yerdə dünyasını dəyişib. Bu yaxında bir də Rahiməhullah dünyasını dəyişdi. Ürəyi dayandı. Böyük alimlərdən idi. Bunlar hamısı şəhid sinifinə daxildir. İnşallah. Yəni, şəhidin mərtəbələri çoxdur. Şəhidin mərtəbələri çoxdur. Amma salih fəinnəhu yəşmələ kullə ənva thələthət səbiqə min dunihim mərtəbədə ləthəl ənbiyə salih və siddiqin salihin və şühədə və salihun فعطفها من باب العطف العام على الخاص والصالحون هم الذين قاموا بالحق وحق عباد لكن لا على مرتبة سابقة نبوة الصديق وشهداء فهم دونهم في المرتبة أما الصراط الذي جاءت به الرسل وهو الصراط هؤلاء أصناف أربعة وغيرهم لا يشمون على ما جاءت به الرسل. O ki qaldı deyə sonra salihlərə salihlər gözəldir. Salih əməl, salih insan gözəldir. Rəbbinə bütün əməllərində salihdir. Lakin yuxarıdakılardan aşağıdadır. Öncə deyir, adlarını çəkilənlərdən dərəcə baxımından aşağıdadır. Dərəcə baxımından aşağıdadır. Ona görə salih olmaq hər insanın işi belə deyil. Hər müsəlman belə deyil. Salih olmaq. Çox çətindir. Çox ağırdır. Bəlkə bu salih olmaq ağırdırsa da, ondan yüksəkdə olanlara çatmaq mərtəbələrə daha ağırdır. Birinə ümumiyyətlə çata bilməzsən, Peyğəmbərlər o, Allah Subhanahu wa Ta'ala seçdiyi şəxslərdir, vəhy etdiyi şəxslərdir. Yerdə qalanların birinə çata bilərsən.
Lakin nədir? Əsas məsələ odur, ixlaslı olmaq. İxlas olmadığı yerdə bunların heç birini əldə edə bilməzsən. Heç birini. Və ona görə də ixlas mühümdir. İxlas nədir? Əsaslardandır. Və sonra şeyx İxlas surəsini və orada olan əsasları gətirir ki, Quranın 1/3-idir. Quranın 1/3-idir və böyük bir məsələlərdəndir. Hətta bəzi alimlərə görə onu oxuyarsansa da Quranın 1/3 əcri gəlir. Quranın 1/3 əcri gəlir. Hətta sahabələrdən biri hər dəfə nədir? Namazda onu oxuyardı. Hətta sahabələr şikayət eləmişdi ki, yəni ki, bu hər dəfə bütün surələrin sonunda ixlası oxuyur. Və deyir, sevirəm və bu cürə olduğu üçün nədir? Onu oxuyuram. Bu da növbəti dərsə qalsın. Bu da kifayət elənək. Allah subhanahu taala bizə faydalanlardan etsin. Subhanakallahumma hamdik, əşhadu an la ilaha illa ente, estağfiruka və etûbü ileyk.